Diş çürüməsi bütün bədənimizi, xüsusən də ağız və diş sağlamlığımızı narahat edən bir problemdir. Ağızda çürüklər, diş itkisi, diş əti xəstəliyi, diabet və ürək xəstəlikləri kimi bir çox müxtəlif xəstəliklərlə əlaqəli olduğu sübut edilmişdir. Başqa sözlə, sağlam dişlərə və diş ətlərinə sahib olmaq həm də ümumi sağlamlığımıza kömək eləyir. Diş çürükləri, şəkərli diabet, revmatizm, osteoporoz kimi mühüm xəstəliklərə səbəb olur. Bundan başqa, ürək və böyrək çatışmazlığı, şəkərli diabet və xura kimi sistem xəstəlikləri birbaşa ağız sağlamlığı ilə əlaqəlidir. Damar xəstəlikləri diş əti xəstəliyi olan xəstələrdə daha çox rastlanır. Düzgün tətbiq olunmayan ağız və diş baxımı sistem xəstəliklərinin müalicəsini çətinləşdirə və ya xəstəlik səbəbilə immun sistemini zəiflədə bilər və diş itkisinə də səbəb olur. Xüsusilə şəkərli diabet insanlarda ağız boşluğuna qulluğun pozulması ağız və dişlərə geri dönməz zərər verə bilər. STV xəbərə müsahibəsi zamanı stomatoloq Bəhruz Rüstəmov bildirdi ki, dişin çürüməsində əsas faktorlardan biri də genetik faktordur. Dişin çürümə səbəbləri bir neçə faktorlardan ola bilər. Ən əsası genetik faktorlardan ola bilər və gigiyenanın düzgün olmadığı müddətdə. Gigiyenanın düzgün olmadığı müddət bu yaranma səbəblərini düzgün fırçalama qaydasını etmədikdə və yaxud da fırçalamadıqda və düzgün qidalanmanı etmədikdə bundan sonra isə düzgün restorasiyalar olunmadıqda, yəni kariyes olan boşluq təmizlənib, tam təmizlənməyib, yenidən plomplandığı müddətdə, restorasiya olduğu müddətdən ikincili kariyeslər yenidən yarana bilər. Bəzi faktorlarda yaranır ki, qadınlarda əsasən hamiləlik dövründə dekalsinasiyalar olur, bu dövrlərdə də ən çox kariyesin yaranma səbəbləri ola bilər. Stomatoloqun sözlərinə görə sağlam dişlərə sahib olmaq üçün hər insan 6 aydan bir həkim müayinəsində olmalıdır. Bununla yanaşı xüsusilə kariyes yaradan qidalardan uzaq olmaq lazımdır. Bizdə əsasən 6 aydan bir həkim kontrollarına getməyimiz lazımdır. Rentgen müayinələri, ağız sanasiyası olunmalıdır, diqqətlə izlənilməlidir, anamnez toplanılmalıdır və düzgün müdaxilə edib kariyeslər təmizlənib, restorasiya olunmalıdır. Bunu etdiyi müddətimizdə düşünməyək. Nəzərinizə çatdıraq ki, ağız boşluğuna düzgün qulluq zamanı diş çürüməsinin qarşısını almaq mümkündür. Ağız boşluğuna qulluğun qızıl qaydası isə dişləri gündə ən azı 2 dəfə fırçalamaqdır. Dişlərə çox təzyiq etmədən orta sərtlikli diş fırçası ilə müntəzəm olaraq dişlərimizi fırçalasaq, çürük əmələ gəlməsinin qarşısını almış olarıq. Diş ipindən istifadə dişlərimizi və diş ətlərimiz üçün də çox vacibdir. Fərid Yusif, Tapdıq Afətoğlu, STV xəbər.